Selam aleyküm aziz dostlar. Bayram gelir, Ramazan bayramı gelir. Güzel bir ayın sonu gelir. Aslında bunun için çok üzülürüm. Çünkü bu ayın her günü, her saati öyle maraklı, öyle sevinçle geçirdi ki sanki bütün ay bayram idi. Ama yine de Ramazan bayramını heyecanla gözlerim. Hatta günleri, saatleri sayram. Çünkü bayram günü hamımızı sürprizler gözleyir. Dostlar, bayram gününün güzel adetleri var. Misal için, o gün herkes birbirini təbrik edir. Çalışın hamdan qabaq, böyükleri siz təbrik edəsiniz. O zaman hamdan çox savabı siz kazanacaksınız. Uşaqlar nənə babalarını ziyarətə gedər. Uzaq qohumlarını ziyarət edə bilməyənlər isə mütləq zəng edib təbrik edər. Kisli olan hər kəs bu fürsəti əldən verməz, barışar. Müsəlmanlar bir-birinə kiçik də olsa hədiyələr hazırlayar. Uşaqlar böyüklər üçün rəsimlər çəkir, əl işləri hazırlayar. Kəsib ailələr uşaqlar unudulmaz. Onları bayramı sevinclə keçirilmələri üçün bayram süfrələrinə azuqələr ayrılar. Sonda hər kəs bayram günü birlikdə mehriban ailə süfrəsində birləşər. Hər kəs bir-biri üçün dualar edər. Dostlar, vətənimiz, millətimiz üçün dualar etməyi də unutmayaq. Şəhid ailələri və qazilərimizi bayram günlərində ziyarət etmək, onları tək qoymamaq onları çox sevindirər. Əziz dostlar, Ramazan ayının son günlərində hamımıza bərəkət və bayram sevinci arzu edirəm. İnşallah gələn Ramazan ayı görüşmək diləyilə. Sağ olun dostlar, bizi izləməyi unutmayın. Hələlik, Ramazan bayramınız mübarək olsun.